Real TV son dəqiqə buraxılışı ilə yayımını davam etdirir. Prezident İlham Əliyevin imzaladığı sərəncam və fərmanı diqqətinizə təqdim edirik. Belə ki, Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fondunun, yaşat fondunun yaradılması haqqında Azərbaycan Respublikası Prezidentinə fərman imzalayıb. Fərman əsasən Azərbaycan Respublikasının silahlı qüvvələri ölkəmizin ərazi bütövlüyünün təmin edilməsi, Ermənistan Respublikası tərəfindən işğal olunmuş ərazilərin azad edilməsi uğrunda aparılan döyüşlərdə əsl qəhrəmanlıq nümunəsi, misilsiz şücaət və rəşadət göstərmişlər. Xalqımızın bir sıra igid övladları işğalçı düşmənə qarşı həyata keçirilən əməliyyatlar zamanı şəhid olmuş, sağlamlığını itirmişlər. Azərbaycan Respublikasında hərbi qulluqçuların və şəhid ailələrinin sosial müdafiəsi və onların rifahının yaxşılaşdırılması daim dövlət siyasətinin əsas tərkib hissəsi olub. Bu istiqamətdə geniş dövlət dəstəyi mexanizmləri formalaşdırılıb. Onlar hər tərəfli dövlət qayğısı ilə əhatə olunublar. Bununla yanaşı şəhid ailələrinin və vətən müdafiəsində iştirak edən şəxslərin maddi sosial vəziyyətinin yaxşılaşdırılması daim vətəndaş cəmiyyətinin də diqqət mərkəzindədir. Azərbaycan xalqı xeyirxahlıq, fədakarlıq və humanizm prinsiplərini rəhbər tutaraq təmannasız kömək ənənələrini davam etdirir. Vətəndaşlarımız, xarici ölkələrdə yaşayan soydaşlarımız, sahibkarlar, humanitar və digər təşkilatlar şəhid ailələrinin və hərbi əməliyyat iştirakçılarının zəruri ehtiyaclarının təmin edilməsinə, maddi, tibbi və digər sosial xərclərinin ödənilməsinə yardım sahəsində həmrəylik nümayiş etdirirlər. Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq, şəhid ailələrinin və hərbi əməliyyatlar nəticəsində əlilliyi müəyyən olunmuş şəxslərin sosial müdafiə sahəsində dövlət tərəfindən həyata keçirilən tədbirlərə əlavə dəstək verilməsi istiqamətində vətəndaş cəmiyyəti təşəbbüslərini reallaşdırılması üçün müvafiq platformanın yaradılması, bu sahədə şəffaflığın, hesabatlığın və ictimai nəzarətin təmin edilməsi məqsədilə qərar alıram. Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fondu, yaşat fondu yaradılsın. Fondun vəsaitinin formalaşdırılması, idarə olunması və ondan istifadə qaydası təsdiq edilsin. Müəyyən edilsin ki, fond aşağıdakı şəxslərin sosial müdafiə sahəsində dövlət tərəfindən həyata keçirilən tədbirlərə əlavə dəstək verilməsi, göstərilməsi və digər dəstək tədbirlərinin həyata keçirilməsi üçün şəffaf, effektiv və əlçatan platformanın formalaşdırılması məqsədi ilə yaradılır. Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən olunmuş hərbi qulluqçulara və şəhid olmuş şəxslərin ailə üzvlərinə işğaldan azad edilmiş ərazilərdə xidməti vəzifələrini yerinə yetirərkən, habelə hərbi əməliyyatlar bitdikdən sonra onun nəticələrinin aradan qaldırılmasında iştirak etməsi nəticəsində əlilliyi müəyyən olunmuş dövlət orqanlarının, qurumlarının əməkdaşlarına və ya həlak olmuş əməkdaşların ailə üzvlərinə. Fondun vəsaiti Azərbaycan Respublikası vətəndaşlarının, xarici ölkələrdə yaşayan soydaşlarımızın, digər fiziki və hüquqi şəxslərin könüllü olaraq maliyyə vəsaiti şəklində verdiyi yardımlar, ianələr, habelə qanunla qadağan olunmayan digər mənbələr hesabına formalaşdırılır. Fondun vəsaitinin sərəncamı Azərbaycan Respublikası Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyidir. Fondun vəsaitinin formalaşdırılmasına və idarə olunmasına ümumi nəzarəti Azərbaycan Respublikası Prezidentinin yaratdığı Himayəçilik Şurası həyata keçirir. Himayəçilik Şurası fondun vəsaitinin formalaşdırılması və xərclənməsinə nəzarəti həyata keçirir. Fondun vəsaitinin formalaşdırılması və xərclənməsi istiqamətlərinə dair müzakirələr aparır. Habelə daxil olan vəsaitin məbləği nəzərə alınmaqla onun xərc istiqamətlərini müəyyən edir. Fondun vəsaitinin idarə edilməsi ilə bağlı kənar auditor yoxlamaların keçirilməsinə dair tədbirlər görülür. Fondun vəsaitinin idarə edilməsi ilə bağlı digər məsələləri həll edir. Fondun vəsaitlərinin idarə edilməsinə təmini üçün dövlət agentliyinin işçilərinin say həddi 20 ştat vahidi artırılsın. Dövlət Agentliyi bu fərmanın birinci bəndinin nəzərdə tutulmuş şəxslərin müraciətlərinin qəbulunu və onlara baxılmasına təmin edir. Fiziki və hüquqi şəxslərin fonduna könüllü olaraq maliyyə vəsaiti şəklində verdiyi yardımların, ianələrin bank və ya poçt vasitəsilə eləcə də elektron qaydada qəbulunu təşkil etsin. Fondun vəsaitlərinin idarə edilməsini və əlavə dəstək tədbirlərinin həyata keçirilməsini təmin edən informasiya sistemini formalaşdırsın. Fondun vəsaitlərinin idarə olunması ilə bağlı elektron hesabatlılığı, habelə daxil olan və xərclənən vəsaitin məbləği və istiqamətləri ilə bağlı məlumatların fondun rəsmi internet səhifəsində yerləşdirilməsini və daim yerlənməsini təmin etsin. Fond vasitəsilə həyata keçirilən tədbirlərə könüllüləri cəlb etsin. Fondun vəsaitindən istifadəyə dair Himayəçilik Şurasına
təkliflər verilsin. Fondun vəsaitinin idarə edilməsinə dair yarımilli və illi hesabatları, habelə digər zəruri məlumatları Himayəçilik Şurasına təqdim etsin. Dövlət Agentliyi və Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bu fərmanın 3.1-ci bəndində nəzərdə tutulmuş şəxslərə fond vasitəsilə göstərilən dəstək tədbirlərinin həmin şəxslərin sosial müdafiəsi sayəsində dövlət tərəfindən həyata keçirilən tədbirlərə uzlaşdırılmasını, habelə bu sahədə informasiya mübadiləsini təmin etmək üçün müvafiq informasiya sistemlərinin inteqrasiyasını təşkil etsinlər. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu fərmandan irəli gələn digər məsələləri həll etsin. Qeyd edim ki, bu Prezident İlham Əliyevin imzaladığı fərman idi. İndi isə Prezident İlham Əliyevin imzaladığı sərəncamı diqqətinizə təqdim edirik. Belə ki, Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fondunun Himayəçilik Şurasının tərkibinin təsdiq edilməsi haqqında Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncama əsasən Azərbaycan Respublikasının Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq qərar alıram. Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fondunun, yəni Yaşad fondunun Himayəçilik Şurasının aşağıdakı tərkibi təsdiq edilsin. Abdullayev Çingiz Akifoğlu, Alizadə Sevinç Əskərxan qızı, Aslanov Novruzəli Davudoğlu, Aşina Məsud İbrahimov, Mənsum İsrafiloğlu, İskəndərov Anar Camaloğlu, Qasımov Balakşi Ələkbəroğlu, Novruzov Cahangir Mütəllibovlu, Ramaldanov Şair Ramaldanoğlu, Səfərəliyeva Rəna Teymur qızı, Zəkiyev İlham Əzzağoğlu. Qeyd edim ki, biz Prezident İlham Əliyevin imzaladığı fərman və sərəncamları diqqətinizə təqdim etdik. Bayrağımızın göyü göyə, qırmızısı qanımıza. Yaşılı dinimize emanet. Aziz Şuşa, sen azatsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Real TV son dəqiqə buraxılışı ilə yayımını davam etdirir. Prezident İlham Əliyevin imzaladığı sərəncam və fərmanı diqqətinizə təqdim edirik. Belə ki, Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fondunun, Yaşad fondunun yaradılması haqqında Azərbaycan Respublikası Prezidentinin fərman imzalayıb. Fərman əsasən Azərbaycan Respublikasının silahlı qüvvələri ölkəmizin ərazi bütövlüyünün təmin edilməsi, Ermənistan Respublikası tərəfindən işğal olunmuş ərazilərin azad edilməsi uğrunda aparılan döyüşlərdə əsl qəhrəmanlıq nümunəsi, misilsiz şücaət və rəşadət göstərmişlər. Xalqımızın bir sıra igid övladları işğalçı düşmənə qarşı həyata keçirilən əməliyyatlar zamanı şəhid olmuş, sağlamlığını itirmişlər. Azərbaycan Respublikasında hərbi qulluqçuların və şəhid ailələrinin sosial müdafiəsi və onların rifahının yaxşılaşdırılması daim dövlət siyasətinin əsas tərkib hissəsi olub. Bu istiqamətdə geniş dövlət dəstəyi mexanizmləri formalaşdırılıb. Onlar hər tərəfli dövlət qayğısı ilə əhatə olunublar. Bununla yanaşı şəhid ailələrinin və vətən müdafiəsində iştirak edən şəxslərin maddi sosial vəziyyətinin yaxşılaşdırılması daim vətəndaş cəmiyyətinin də diqqət mərkəzindədir. Azərbaycan xalqı xeyirxahlıq, fədakarlıq və humanizm prinsiplərini rəhbər tutaraq təmannasız kömək ənənələrini davam etdirir. Vətəndaşlarımız, xarici ölkələrdə yaşayan soydaşlarımız, sahibkarlar, humanitar və digər təşkilatlar şəhid ailələrinin və hərbi əməliyyat iştirakçılarının zəruri ehtiyaclarının təmin edilməsinə,
maddi, tibbi və digər sosial xərclərinin ödənilməsinə yardım sahəsində həmrəylik nümayiş etdirirlər. Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq, şəhid ailələrinin və hərbi əməliyyatlar nəticəsində əlilliyi müəyyən olunmuş şəxslərin sosial müdafiə sahəsində dövlət tərəfindən həyata keçirilən tədbirlərə əlavə dəstək verilməsi istiqamətində vətəndaş cəmiyyəti təşəbbüslərini reallaşdırması üçün müvafiq platformanın yaradılması, bu sahədə şəffaflığın, hesabatlığın və ictimai nəzarətin təmin edilməsi məqsədilə qərar alıram. Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fondu, yaşat fondu yaradılsın. Fondun vəsaitinin formalaşdırılması, idarə olunması və ondan istifadə qaydası təsdiq edilsin. Müəyyən edilsin ki, fond aşağıdakı şəxslərin sosial müdafiə sahəsində dövlət tərəfindən həyata keçirilən tədbirlərə əlavə dəstək verilməsi, göstərilməsi və digər dəstək tədbirlərinin həyata keçirilməsi üçün şəffaf, effektiv və əlçatan platformanın formalaşdırılması məqsədi ilə yaradılır. Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən olunmuş hərbi qulluqçulara və şəhid olmuş şəxslərin ailə üzvlərinə işğaldan azad edilmiş ərazilərdə xidməti vəzifələrini yerinə yetirərkən, habelə hərbi əməliyyatlar bitdikdən sonra onun nəticələrinin aradan qaldırılmasında iştirak etməsi nəticəsində əlilliyi müəyyən olunmuş dövlət orqanlarının, qurumlarının əməkdaşlarına və ya həlak olmuş əməkdaşların ailə üzvlərinə. Fondun vəsaiti Azərbaycan Respublikası vətəndaşlarının xarici ölkələrdə yaşayan soydaşlarımızın digər fiziki və hüquqi şəxslərin könüllü olaraq maliyyə vəsaiti şəklində verdiyi yardımlar, ianələr, habelə qanunla qadağan olunmayan digər mənbələr hesabına formalaşdırılır. Fondun vəsaitinin sərəncamı Azərbaycan Respublikası Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyidir. Fondun vəsaitinin formalaşdırılmasına və idarə olunmasına ümumi nəzarəti Azərbaycan Respublikası Prezidentinin yaratdığı Himayəçilik Şurası həyata keçirir. Himayəçilik Şurası fondun vəsaitinin formalaşdırılması və xərclənməsinə nəzarəti həyata keçirir. Fondun vəsaitinin formalaşdırılması və xərclənməsi istiqamətlərinə dair müzakirələr aparır. Habelə daxil olan vəsaitin məbləği nəzərə alınmaqla onun xərc istiqamətlərini müəyyən edir. Fondun vəsaitinin idarə edilməsi ilə bağlı kənar auditor yoxlamaların keçirilməsinə dair tədbirlər görülür. Fondun vəsaitinin idarə edilməsi ilə bağlı digər məsələləri həll edir. Fondun vəsaitlərinin idarə edilməsinə təmini üçün dövlət agentliyinin işçilərinin say həddi 20 ştat vahidi artırılsın. Dövlət Agentliyi bu fərmanın birinci bəndinin nəzərdə tutulmuş şəxslərin müraciətlərinin qəbulunu və onlara baxılmasına təmin edir. Fiziki və hüquqi şəxslərin fonduna könüllü olaraq maliyyə vəsaiti şəklində verdiyi yardımların, ianələrin bank və ya poçt vasitəsilə eləcə də elektron qaydada qəbulunu təşkil etsin. Fondun vəsaitlərinin idarə edilməsini və əlavə dəstək tədbirlərinin həyata keçirilməsini təmin edən informasiya sistemini formalaşdırsın. Fondun vəsaitlərinin idarə olunması ilə bağlı elektron hesabatlılığı, habelə daxil olan və xərclənən vəsaitin məbləği və istiqamətləri ilə bağlı məlumatların fondun rəsmi internet səhifəsində yerləşdirilməsini və daim yerlənməsini təmin etsin. Fond vasitəsilə həyata keçirilən tədbirlərə könüllüləri cəlb etsin. Fondun vəsaitindən istifadəyə dair Himayəçilik Şurasına təkliflər verilsin. Fondun vəsaitinin idarə edilməsinə dair yarımillik və illik hesabatları, habelə digər zəruri məlumatları Himayəçilik Şurasına təqdim etsin. Dövlət Agentliyi və Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bu fərmanın 3.1-ci bəndində nəzərdə tutulmuş şəxslərə fond vasitəsilə göstərilən dəstək tədbirlərinin həmin şəxslərin sosial müdafiə sahəsində dövlət tərəfindən həyata keçirilən tədbirlərə uzlaşdırılmasını, habelə bu sahədə informasiya mübadiləsini təmin etmək üçün müvafiq informasiya sistemlərinin inteqrasiyasını təşkil etsinlər. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu fərmandan irəli gələn digər məsələləri həll etsin. Qeyd edim ki, bu Prezident İlham Əliyevin imzaladığı fərman idi. İndi isə Prezident İlham Əliyevin imzaladığı sərəncamı diqqətinizə təqdim edirik. Belə ki, Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fondunun Himayəçilik Şurasının tərkibinin təsdiq edilməsi haqqında Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncama əsasən Azərbaycan Respublikasının Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq qərar alıram. Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fondunun, yəni Yaşat fondunun Himayəçilik Şurasının aşağıdakı tərkibi təsdiq edilsin. Abdullayev Çingiz Akifoğlu, Alizadə Sevinç Əskərxan qızı, Aslanov Novruzəli Davudoğlu, Aşınan Məsud İbrahimov, Mənsum İsrafiloğlu, İskəndərov, Anar Camaloğlu, Qasımov, Balakşi Ələkbəroğlu, Novruzov Cahangir Mütəllibovlu, Ramaldanov Şair Ramaldanoğlu, Səfərəliyeva Rəna Teymur qızı, Zəkiyev
İlham Əzzağoğlu. Qeyd edim ki, biz Prezident İlham Əliyevin imzaladığı fərman və sərəncamları diqqətinizə təqdim etdik.